Şəhərində Ayşəm Rüstəmovada hazırda biz Yasamal rayonu Məhəmməd Xiyabani küçəsindəyik. Burada olmağımızda məqsəd isə bu küçədə aparılan yenidən qurma işləri ilə bağlıdır. Bütün küçədə görülən işlər barədə bizə Azərbaycan Avtomobil Yolları Dövlət Agentliyinin İctimaiyyət Əlaqələr Şöbəsinin rəisi Anar Nəcəfli məlumat verəcək. Anar məm, xoş gördük. Xoş gördük sizi. Təşəkkür edirəm. Qeyd edim ki, Yasamal rayonu ərazisində Məhəmməd Xiyabani küçəsində təmir tikintiləri yekunlaşdı. Ümumilikdə qeyd edim ki, vətəndaşların rahat gediş-gəlişini təmin etmək üçün deməli yol infrastrukturunun yenidən qurulması istiqamətində ölkə başçısının tapşırıq və sərəncamlarına uyğun olaraq Azərbaycan Avtomobil Yolları Dövlət Agentliyi tərəfindən Bakı şəhərinin əsas nəqliyyat sistemində mühüm əhəmiyyətə malik küçə və prospektlərində işlər həyata keçirilir. O cümlədən Xiyabani küçəsində Yasamal rayonunun yeni Yasamal yaşayış massivinin əsas nəqliyyat sisteminin işlədiyi küçələrdən biridir, vətəndaşların istifadə etdiyi küçələrdən biridir və bu yol çox yüklü yoldur. Elə biz də bayaqdan görürük ki, həm işlər gedə-gedə yol nişanları çəkilə-çəkilə, həm də avtomobillər hərəkət edir, çünki onların çoxunu saxlamaq mümkün deyil. Proses necə gedir? Bax, bu operativliklə işləyirsiniz. Biz bu nəqliyyat sıxlığı nəzərə alınaraq tez bir zamanda, yəni qısa müddət ərzində müəyyən məhdudlaşdırmaları tətbiq etməklə işləri yekunlaşdırmağa çalışır. Artıq bu gün artıq 1 saat, maksimum 2 saat ərzində bu yolda tam olaraq işlər yekunlaşdırılıb, vətəndaşların sürücülərin istifadəsinə veriləcək. Deyim ki, yol bu ərazidə yaşayan vətəndaşların Bakı dairəvi 1 avtomobil yolunu, o cümlədə Şərəfzadə küçəsinə çıxışı təmin edən əsas yollardan biri olduğu üçün çox yüklü bir yoldur və bu yolun yenidən qurulması ilə vətəndaşların rahat gediş-gəlişi təmin olunub. O cümlədən qeyd edim ki, yəni Yasamal rayonu ərazisində təkcə bu yolla kifayətlənməyib. Ümumilikdə indiyə qədər bu il ərzində 4 küçədə təmir tikinti işləri həyata keçirilib. 3.7 km uzunluğa malik küçələrdir və hardasa 60 min kvadrat metr sahəni əhatə edən ərazilərdir. Bu, deməli, Əsəd Əhmədov küçəsidir. 1.6 km uzunluğunda Əsəd Əhmədov xiyabanı küçəsini birləşdirən A keçidi küçəsi 400 metr uzunluğunda, Şəfaət Mehdiyev küçəsidir və 7-ci Alatava küçəsidir və yaxın günlər ərzində daha bir neçə küçədə, daha doğrusu 5 küçədə ümumi uzunluğu 12 km bu küçələrin təmir tikinti işlərinə start verilməsinə, təmir tikinti işlərinə start veriləcək. Söhbət hansı küçələrdən gedir? Qeyd edim ki, Şəfaət Mehdiyev küçəsinin Landa və Haqverdiyev küçələri arasında yerləşən 800 metrlik hissəsi, 1-ci Alatava və 2-ci Alatava küçələri, o cümlədən də digər müəyyən ərazilərimiz var ki, orada işlər həyata keçiriləcək. Yəni Azərbaycan Avtomobil Yolları Dövlət Agentliyi olaraq biz bu işləri, yəni işlərin yekunlaşdırılması arzusuna uyğun olaraq digər küçələrdə də davam etdirir. Harda ki vətəndaşların ən çox istifadə etdiyi küçələrdə, sərnişin avtobuslarının hərəkət etdiyi küçələrdə və sosial obyektlərin yerləşdiyi küçələrdə ki uzun müddət təmir olunmurdur və qəsəbə daxili yollardır ki, orada torpaq əsaslı və çıxıl örtüklü yollardır ki, bu yolların da əsaslı şəkildə yenidən qurulmasına ehtiyac var. Çünki gediş-gəlişin rahatlanması üçün mütləq şəkildə bu işlər həyata keçirilməlidir ki, bizim tərəfimizdən bu davam etdirilir bu işlərin. Anar bəy, uzunluğu 1.6 km, yəni isə ortalama 16 metrdir bu yolun, elə hazırda dayandığımız yolun. Xüsusilə hansı işlər görülüb? Bax, əvvəlki yoldan fərqli olaraq hansı tədbirlər görülüb? Qeyd edim ki, uzun müddət istismar olmasına baxmayaraq səs çəkib təmir olunmurdu. Yolun hərəkət hissəsində müəyyən problemlər yaşanırdı və gediş-gəlişdə həqiqətən də problemlər mövcud idi. Bu problemlərdən qaldırılması istiqamətində köhnə asfalt beton örtüyünün üst qatı frezlənib, kənara daşınıb, zərur olan yerlər deformasiya uğramış hissələr qazılıb çıxarılıb və əks dolu işlər aparılaraq kipləşdirilib, hamarlayıcı lay asfalt beton örtüyü döşənib və bunun ardınca 2 laydan ibarət yeni asfalt beton örtüyü döşənib. Piyadaların hərəkəti üçün hər iki istiqamət üzrə mövcud piyada səkiləri bərpa olunub, səkilər asfaltlanıb, kənarlarına yeni səki daşları düzülüb və hal-hazırda yolun üfüq nişanlama xətlərinin çəkiliş işləri aparılır. Yaxın bir saat ərzində də qeyd etdim ki, yəni yol tam olaraq vətəndaşların istifadəsinə veriləcək. Çox təşəkkür edirəm ətrafına. Təşəkkür edirəm. Və gördüyünüz işlərə görə. Sağ olun. Realın efirində Ayşəm Rüstəmova idi. Biz sizə Məhəmməd Xiyabani küçəsində görülən təmir tikinti işləri barədə ətraflı məlumat verdik. Bu haqda daha geniş reportajı isə Realın növbəti buraxılışlarında izləyə biləcəksiniz. Bizi izləməkdə davam edin.